Gündəlik müraciət edən xəstələr içərisində saçlı dəridə kəpəklənmə, saç dərisində qaşınma, eləcə də qıcıqlanma kimi əlamətlərlə müraciət edilən kütlə artmışdır son dövrlərdə. Biz o yüzden bu cür xəstələrə daha çox diqqət ayırmağı və saçda kəpək yaranıbsa, bunun xarakterinə asılı olaraq ciddi bir dəri xəstəliyinin əlaməti kimi dəyərləndirməyi tövsiyə edirik. Bu əlamətlər olanda da təbii ki, gecikmədən dermatoloqa müraciət etmək lazımdır. Çünki saçlı dərinin kəpəklə müşahidə olunan xəstəlikləri içərisində seborreya ekzeması son dövrlərdə artmaqda davam edir. Xüsusən yeniyetmə yaşlarında ikən ortalığa çıxan bu xəstəlik daha irəli, orta və yuxarı yaş qrupunda da, bəzi hallarda isə artıq uşaq dövrlərdə də ilk əlamətləri üzə çıxa bilir. Xroniki bir xəstəlik olduğundan ötürü sadəcə kəpək şampunları ilə bu xəstəliyi müalicə etmək hər zaman təəssüflər olsun ki, mümkün olmur. O yüzden əgər saçlı dəridə qızartı, kəpəklənmə, qaşınma və bunun da üzərində əlavədən saç dökülməsində bir artış kimi əlamətlər görərsinizsə, o halda yubanmadan dermatoloqa müraciət etmənizi tövsiyə edirik.